Salam dostlar, bu günlərim yeni bir kutu açılışı videosu ilə sizin qarşınızdayam. Bu günlərim bu görmüş olduğunuz qol saatının kutu açılışını edəcəyik. Bu saatı mən təqribən bir saat əvvəl gəlib mənə çatdı, yəni dünən sifariş vermişdim Amazon'dan. Qeyd edim ki, bu saatı rəsmi saytından da sifariş verirlər. Sadəcə olaraq Amazon Prime abunəliyiniz varsa, yəqin ki, aranızda işlədənlər var, bilirsiniz. Amazon Prime aboneliği olduqda, yəni məhsullar bir gün və ya bir gündən daha qısa bir müddətdə, yəni 99% məhsullara aiddir ki, gəlib sizə çatır. Amma rəsmi şirkətdən sifariş verdikdə, təqribən bir həftə, bəzən 10 gün vaxt aparır gəlib məhsulun sizə çatması. Ona görə də bir çox hallarda Amazondan sifariş vermək daha sərfəlidir, həm də daha əlverişli olur. Həm qiymətdə biraz endirimli olur qiymət, həm də eyni, yəni qarantiyada və digər şeylər hər biri eyni olur, yəni məhsulda tam orijinal olur. Onsuz da Amazondan da sifariş verdikdə həmən satıcının rəsmi Amazondakı mağazasından sifariş vermiş olursunuz. Baxın, paketi də göstərim. Amazonun paketidir bu formada, mənə yəni bu paketdə gəlmişdi bu saat. Dünən sifariş vermişdim, bu günlərim gəlib əlimə çatdı bu saat. Bu günlərim kutu açılışına edəcəyimiz bu saat Invicta brendinə məxsus bir saatdir. Qeyd edim ki, kutusunu açdıqda görəcəksiniz. Bu saat bir növ Rolex üslubunda hazırlanmış, Rolex stilli bir saatdir, amma qiyməti Rolex-dən qat-qat daha ucuzdur. Qeyd edim ki, Invicta brendi İsveçrənin, yəni Şvetsariyanın bir saat brendidir və 1837-ci ildən bəri, yəni 1837-ci ildə yaradılan və o ildən bu günə qədər saat istehsal edən və çox keyfiyyətli saatlar istehsal edən bir brenddir. Kutu bu şəkildədir, görmüş olduğunuz kimi. İndi saatı sizə göstərəcəm, kutunu açıb, bir yerdə kutu açılışını edəcəyik. İndi keçək kutu açılışına, daha sonra saat haqqında daha detallı məlumat verəcəm. Əslində, bu kutunu açmaq üçün bizim hər hansısa bir bıçağa və ya başqa bir şeyə ehtiyacımız yoxdur. Çünki bu plastiki çox rahat barmağınızla şey edə bilirsiniz, aça bilirsiniz bu formada. Plastiki çıxartdıq, bunu bir kənara qoyaq. Qeyd edim ki, kutu özü kardondur, amma üst hissəsində baxın, belə xüsusi kələçotur formada hazırlanır və kutu insana xüsusi bir şey hissi verir, necə deyim, bir premium hissini yaşadır insana, belə deyim. Kutu bu formadadır. Kutunu da açmağa çalışaq. Aha. Kutunu açdıqda, kutudan bu formada saatimiz çıxır, baxın belə. İndi saatdan öncə kutunun içərisindən çıxanlara baxaq, daha sonra saata keçərik. Deməli, buradan belə bir dənə, bu nədir? Garantiya kartı çıxır bu formada, belə bir garantiya kartıdır. Qeyd edim ki, bu 3 illik garantiya kartıdır bu formada, yəni bu saatin 3 il garantiyası var. Onu da qeyd edim ki, bu saat yəni bizim bilmiş olduğumuz zapazla, yəni batarya ilə işləyən saatlardan deyil, mexaniki bir saatdır. Yəni qolda tərpənmə ilə işləyir, amma mexaniki saatlarda 2 cür olur. Bir, avtomatik mexaniki saatlar olur, bir də avtomatik olmayan. Avtomatik olmayanlar belədir ki, qolda tərpənmə ilə işləyir, amma siz saatı qoldan çıxartdıqdan sonra 1 və ya 2 saat işləyir və yaxud maksimum 3 saat, daha sonra dayanır. Təkrar onu qolunuza çıxartdıqda qurmaq lazımdır. Amma avtomatik saatlarda bu müddət bir neçə həftə və yaxud bir neçə 10 günlərə qədər sürə bilər. Yəni saatı qurursunuz, qolunuza taxırsınız, saat başlayır işləməyə. Qolunuzdan çıxardırsınız, problem deyil, saat dayanmır, yəni işləyir. Bu formada. Yəni təbii ki, məsələn, bir ay taxmasanız dayanacaq təbii ki bu formada. Baxın, burada da belə İsveçrə bayrağına oxşayan bir şey var. Logosu var saatın. Kutunun içərisindən bu formada saatımız çıxır. İndi saata gələcəyik. Onu da deyim ki, kutu çox keyfiyyətdir da. Yəni kardondan olsa belə içəri hissəsi belə xüsusi bir materialdır. Belə zamşıvı material oxşayır bu qara hissələr. Kutu belə, kutunun içində başqa bir şey yoxdur. Kutunu bağlayırıq, bu formada kənara qoyuruq kutumuzu. Gəlir saatımıza. Bu belə penoplast deyirlər buna. Bu yəni belə sarı bir şeydir. Saat sınmasın deyə. Saat baxın bu formadadır. Qeyd edim ki, mən öz zövqümə uyğun olaraq 40 mm-liyini aldım. Yəni burada millimetr dedikdə bu saatin bu saat
olan hissənin ölçüsü nəzərdə tutulur. Bunun 47 mm-likləri də var idi. Bu çox böyük görsənirdi. Mən bu saat almamışdan öncə biraz araşdırma apardım və gördüm ki, yəni mənim üçün 40 mm-lik daha uyğun olar. Yəni 40 ilə 47 mm-liğin arasında təqribən 10 avro kimi bir qiymət fərqi var idi. İndi təbii ki, hər kəsin zövqünə uyğun olaraq ala bilər. Burada da belə bir Invicta yazılan, belə bir QR kodu olan bu formada belə bir şey var. Plasmasdan şey var. Logo deyək. Bu formada. Onu deyim ki, sağdan ekranında şey var, zaşitnik var, yəni qoruyucu var, ekran qoruyucu. Və bu dəqiqə saat işləyir. Baxın. Bəlim, indi videodan nə dərəcədə dəqiq görsənir, mən mümkün qədər yaxınlaşdırmağa çalışıram. Baxın, fikir versinizsə, saniyə qrabı hərəkət etməkdədir. Saatın interfeysi çox sadədir. Yəni, Invicta brendi yazılıbdır. Avtomatikdir, professional, water resistant. 200 metr suyun dərinliyinə qədər işləyir yəni. Və burada ayın tarixini göstər. Təbii ki, bu səhvdir, 26-sı. Bugün mən bu videonu çəkdiyim tarixə uyğun deyil. Bu arada, hal-hazırda mən noyabr ayında bu videonu çəkirəm. Yəqin ki, bunu çəkdikdən bir müddət sonra YouTube-a yükləyəcəm. Amma yenə də, yəni bu çəkdiyim tarixə uyğun deyil bu şey. Yəni, bu ayın 18-idir. Onu da qeyd edim. Buradan 26-sı göstərilənidir. Və hal-hazırda, yəni videonu çəkdiyim saat, bir saniyə, baxın. Hal-hazırda saat 5-6 işləyir. Yəni, burada isə saat səhər 10-dur. Yəni, bu formada dəmir belə bir şey var, remeni var deyə bu formada. Təbii ki, bunu qolumuza uyğunlaşdıra bilərik. Yəni, mən bunu şey deyəcəm, uyğunlaşdıracam qoluma. Burada da eyni zamanda Invicta brendi yazılıbdır. Saat da belə baxanda eyni ilə birə-bir Rolex-ə bənzir. Yəni, mən videoya Rolex-in şərkini əlavə edərəm bu hissələrə bir yerə. Bunu bax, belə şey baxarsınız, müqayisəsinə baxarsınız Rolex-ə. Yəni, birə-bir, əgər bu interfeysinə baxmasanız, deyə bilərsiniz ki, bu Rolex-dir. Amma yəni, baxdıqda burada Rolex-də Rolex yazılır. Bir də Rolex-in logosudur. Burada isə Invicta logosu var. Və ən xoşladığım tərəfi bu hissənin də belə fırlanmasıdır. İndi bunun üzərində şey var deyə, plastik qoruyucu var deyə, onu sökməmişəm deyə fırlada bilmirəm. Bu hissəni, baxın, bu yuxarı hissəni Rolex-də kimi fırlanır. Və qiyməti Rolex-dən qat-qat daha ucuzdur. Və bu arada qara cümə deyirlər, yəni Black Friday və yaxud Çörnəyin Piyatnitsa. Bu endirimdən əlaqədar bu saatdan qiyməti endirimdədir. Mən sağda aldığım Amazon linkini də və sağdan rəsmi Invicta-nın saytında olan linkini də videonun açıqlama hissəsində yerləşdirəcəm. Təbii ki, bu müddət ərzində baxsaz, endirimli qiymətini görə biləcəksiniz. Amma təbii ki, məsələn, siz videoya 2 və ya 3 ay sonra baxırsınızsa, artıq endirimlər bitibsə, yəqin ki, bu saatın orijinal qiymətini görəcəksiniz orada. Belə, yəni Rolex stilində olan bir saatı və şirkət özü 3 il qarantiya verir bu saada və mən qısa bir araşdırma aparanda mənə məlum oldu ki, bu saatı işlədənlər, yəni minimum 8-10 il heç bir problem olmadan işlədirlər və bu arxa tərəfində də bu videodan nə dərəcə görsənir bilmirəm, baxın bu hissəsində belə bir şey var, mexanizm var, yəni bu qolda belə tərpənməklə işləyir və buradan da baxıb mexanizmini görə bilirsiniz. Bu formada paslanmayan metaldan da. Açıqı, hansı növ metaldır onu bilmədim. Yəni, tam o hissəsini araşdırmamışam. Belə dostlar, yəni bu günlərin bu görmüş olduğunuz saatın qutu açılışını etdik. Ümid varam, video xoşunuza gəldi. Əgər bu saatdan bağlı və yaxud başqa sizi maraqlandıran və ya qutu açılışını etməyimi istədiyiniz bir mövzu və ya bir, deyək, daha doğrusu bir məhsul varsa, videonun şərh bölməsində qeyd edə bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirəm. Bu tip videoların daha çox gəlməsini istəyirsinizsə, sizdən xahişim videonu bəyənərək kanala abunə olmanızdır. Təşəkkürlər.